aparıcısı. Sona hanım Nuriyeva. Demek ki bu eşkin qurbanı sənsən. Mənsiz tənha qalan sən olacaqsan. Küskün xəyallara dalıb hər zaman məni xatırlayan sən olacaqsan. Sən olacaqsan. Bəli, mənim əzizlərim, elə bizi xatırlayan da siz olacaqsınız. Həftənin şənbə gününü səbirsizlə gözləyən sizlərsiz. Səbirsizlə gözləyirsiniz ki, saatlar 20:00 göstərsin. Sevimli ansambl ilə sevilən şou gəlsin sizin evlərinizin qonağı olsun. Və biz başladıq. Başlamamışdan öncə bunu deyim ki, mən bir balaca sizdən incimişəm. Niyə? Səbəbi çox asandır. Çünki siz ilk olaraq təşəkkür edirəm hər birinizə ki, bizim Instagram hesabımıza öz təşəkkürlərinizi bildirirsiniz, təkliflərinizi yazırsınız, rəylərinizi yazırsınız. Vaxtımız olduğumuz qədəri ilə açırıq, oxuyuruq, cavablandırırıq. Amma deyərdim ki, bütün təriflərin hamısı elə məhz sevimli ansambla gəlir. Aparıcınızı unutmuşsunuz, yaddan çıxartmışsınız. Bir dənə də tərif olsa mənə gəlmir. Niyə? İnciyər amma sizdən. Gələn səfər mütləq sizdən tərif gözləyirəm. Və mənim əzizlərim, nömrə 1, nömrə 2, nömrə 3, nömrə 4, nömrə 5, nömrə 6, nömrə 7, nömrə 8, nömrə 9 və nəhayət nömrə 10. Bütün top 10-luqda olan pillələri. Özündə cəmləyən sevimli ansambl. Bəli, mənim əzizlərim, sevimli ansamblın ifaları bütün dünyanı gəzir. Elə özləri də deyərdim ki, bütün dünyanı gəzirlər. Bu dəfə təqdimat tam fərqli olacaq. Elə istəyirəm ki, sevimli ansamblın bədii rəhbəri başda olmaqla, digər musiqiçilər ilə elə sevimli ansamblın bədii rəhbəri Rəhman Cəbrayli sizi bu dəfə tanış edəcək. Zərb alətlərində Əjdaha Ramin. Nağarada Cavad. Sinizatorda Aydın. Və kitarada Məhəmməd. Təşəkkürüm də var. Bu təşəkkür isə sponsorumuza düşür. Bizim sponsorumuz Ağcabədi rayonunda yerləşən Embavud Madeira mebel mağazasıdır. Əziz dəyərli müştərilər, əgər siz evinizin dizayn, interyerini dəyişmisiniz və çox çətinlik çəkirsiniz mebel almaqda, fikirləşməyə ehtiyac yoxdur. Gedirsiniz Ağcabədi rayonunda yerləşən Embavud Madeira mebel mağazasına. Bol çeşid, bir-birindən gözəl mebellər sizi gözləyir. Yumşaq mebel, yataq dəsti, qonaq dəsti, hər cür mebelləri gedib Embavud Madeira mebel mağazasından əldə edə bilərsiniz. Komfort və zərifliyi bir araya gətirən Embavud və Madeira mağazalarında şok endirimlər. İstədiyiniz qonaq, yataq, mətbəx və yumşaq mebelləri siz faizsiz kreditlə əldə edəcəksiniz. Aldığınız hər mebel isə 2 il zəmanət verilir. Siz də bu güzəşlərdən yararlanmaq istəyirsinizsə, yolunuzu Ağcabədi rayonu Heydər Əliyev prospektində yerləşən Embavud Madeira mağazalarından salın. Arzuladığınız mebellərə sahib olun. İlk qonağım Sabir Mirzəyevin davamçısı Neymət Mirzəyev.
Digər qonağımız isə illərini bu sənətə qurban verən deyərdim. Gənc yaşlarından məhz bu sahədə, bu sənətlə məşğuldur. Çox istedadlı bir gəncdir. Vizajist, stilist Afa. Və nəhayət, sonuncu qonağım isə qalmaqallardan uzaq, sadəcə, deyərdim, öz sənəti ilə məşğuldur. Elə öz ifalarını yadda qalmağa çalışır. Kamran Ramazanoğlu. Bəli, məməzlərim, artıq payız fəslindəyik, oktyabr ayındayıq və deyərdim ki, oktyabr ayı insanda romantik ab-hava yaradır və qərara gəldim ki, bugün nə mövzu seçsəm, həm sizə yaxın olar, həm bizə yaxın olar, həm də gələn qonaqlarımızla rahatlıqla müzakirə edə bilərik və qərara gəldim ki, gəlin biz bugün nədən danışaq? Sevgidən. Yəni, siz də bizimlə mövzu müzakirəsinə qoşulacaqsınız. Neymət Mirzəyev, sizin üçün sevgi anlamı nədir? Axşamınız xeyir olsun. Azərbaycan xalqını salamlayıram. Bizim tamaşaçıları salamlayıram. Hal-hazırda bizi izləyənləri və gözəl musiqisili dostlarımı salamlayıram. Bugün mənlə həmkar olan dostlarımızı da salamlayıram. Sevgi, məhəbbət. Bu, xanıma olan bir sevgidirsə, o artıq elə bilir ki, həddi vulğa çatandan sonra insan o sevginin nə olduğunu dərk eləyə bilər. O qaldı. Bəs siz neçə yaşından sevməyə başlamışsınız? Çox maraqlıdır. Sevməyə 18-19-dan sonra. Dəqiq. Heç 19-da da hələ mən sevmirdim. Hələ ondan da sonra olub. Mən o vaxta qədər elə öz işimlə, sənətimlə məşğul olmuşam. Bilməmişəm sevginin nə olduğu. 18-19 yaşından sonra bildiniz ki... Yəni, o vaxta qədər nə onun arxasıza yetmişəm, nə dərk eləmişəm. Amma sevəndən sonra arxasıca getmişsiniz. Getmişəm də nail də olmuşam. Əldə də eləmişsiniz. Və xoşbəxt insansınız. Hə, Kamran. Deyirlər ki, ilk məhəbbət unudulmur. İlk məhəbbət unuda bilmirsən? Əvvəla, axşamınız xeyir. Sizlərə təşəkkür edirəm, ansambla təşəkkür edirəm, gözəl ansamblı salamlayıram. Və sevgi gözəl hissdir. Yaşayıb anlayansın, biləncin. Sevgi şaxələnir, çox əhatəsi böyükdür. Vətənə sevgi, xalqa sevgi, qarşındakı xanıma sevgi. Sevgi çoxdur. İndi baxın, məhz ilk məhəbbətindən danışdım sənin. İlk məhəbbət harasa 3-cü sinifdə zadda oxuyanda belə olardı. 3-cü sinifdə oxuyanda ilk məhəbbət yaşamışsan. O vaxt uşaq olmuşsan məncə, sən ilk məhəbbətin nə olduğunu bilməmsən. Xoşum məhəbbətdə belə bir bildiyimizə. Elə ona görə də hələ də subaysan da, Kamran. O qismət. Az qalıb, onu da daşın atacaq. Az qalıb. Demək, torbada pişik var. Yox, hələ yoxdur. İndi axtarıqda kin düşər. Axı, sizin bir sevginiz var idi. O sevgi vaxtsız bitdi. Kim səbəb oldu onun vaxtsız bitməsinə? İnsan gələk birini sevəndə həqiqətən ürəkdən sevə. Qarşılıqlı sevgi elə bir istəyir ki, səmimi, gözəl duyğulardır. Səmimiyyət olmayandan sonra sevgi ola bilməz. Sevgi də nəyin, heç nəyindən ölçülməyən bir şeydir. Gələk sevginin dəyərini biləsən. Dəyərə bilməyən insanın sevmək də mümkündür. Onda belə çıxır ki, siz dəyərsizin birini sevmişsiniz. Yox, indi həyatda indi olur da. Dəyərsiz biri sevməmişəm düzdür. Qismət belə də ayrıldıq. Niyə axıra qədər getmədiniz, sevginizin axırına qədər getmədiniz? Nə bilim, Allah bilir. Bir də özü bilir. Yəqin ki, hal-hazırda bizi eşidir, dinləyir. Nə demək istəyirsiniz? Allah xoşbəxt eləsin. Elə bu? Allah xoşbəxt eləsin. Onda belə çıxır ki, siz də onu həqiqətən sevməmişsiniz, ürəkdən sevməmişsiniz. Susmaqdır, razılıq əlamətidir. Nə deyim? Buyur, Afa, sən də tamaşaçılarımızı salamlayardın. İlk öncə bir də axşamınız xeyir. Mən də hər birinizi salamlayıram. Bir nömrəli ansamblımız. Və ən xüsusən sizə təşəkkürümü bildirirəm Sona xanım ki, bugün məni bura dəvət etmişsiniz. Biz sənə minnətdarıq. Mən istərdim ki, mən biraz sən özün haqqında dəyərli tamaşaçılara məlumat verərdin. Yəni, öz sənətin haqqında. Mən işimi çox sevirəm, bir sözlə. Məni sevgi verirəm. Gözəllik yaradan bir xanımsan da, yəni. Nə vaxtdan başlamışsan bu sahəyə? Demək olar ki, çox az yaşlarımdan. Hal-hazırda, yəni 10 ildir ki, uca mən bu sənətdəyəm. Yəni ki, işimi çox sevirəm. Yəni, hər bir qadının üzünü güldürməyi çox sevirəm. İlk dəfə səndən razı qalıblar?
Mənim bu sahəyə gəlməyimdə heç kəs mənə köməkli etməyib. Nə müəllimim olub, nə ustam olub, heç kəs. Bəs yəni, kimlə öyrənmisən? Sadəcə olaraq valideynlərim də bilir ki, mən uşaqlıqdan çox sevirdim. Baxımlı qadınları çox sevirəm. Və mənim əzizlərim, mən bu anda musiqiyə yer vermək istəyirəm. Təbii ki, siz gələn qonaqlarımızdan ifa gözləyirsiniz. Təbii ki, sevimli ansamblın müşayiəti ilə. Elə ilk ifamız Nemət Mirzəyevdən gəlir. Bacarmırsa o sevməyi
demək ah, heç ürək deyil, ah, heç bizə gərək deyil. Ay, ay, mana, ay, man, mənəm yanıb alışan köllüm olub perişan, mənəm yanıb alışan köllüm olub perişan. Bir gözəl sevirəm, çox bilib az danışan, bir gözəl sevirəm, çox bilib az danışan. Həqiqətən. Alqışlar sizə. Möhtəşəm idi. Və sevimli ansambl, sizə dərin minnətdarıq. Mənim əzizlərim, əgər siz bizim ansambl ilə əlaqə saxlamaq istəyirsinizsə, aşağıdakı gördüyünüz nömrəyə zəng edə bilərsiniz. Sizin zənglərinizə sevilən şounun layihə rəhbəri, sevimli ansamblın bədii rəhbəri olan Rəhman Cəbrayıllı cavab verəcək. Rəhman Cəbrayıllı, Əjdaha Ramin, Cavad, Aydın, Məhəmməd, hər birinizə minnətdaram və sizə də həmçini. Mən sizlərə təşəkkür edirəm. Ümumi mövzumuz sevgidən başlamışdı. Elə mahnılarımız da sevgiyə aid oldu. Hətta mən bura gələndə başqa repertuar hazırlayırdım özüm üçün yolda, maşında. Bir elə tamaşaçı deyək, əlaqə yarandı, telefon əlaqəsi deyər, mümkünsə orada bir şahnaz təsnifi də. Bu mahnını xoş deyir həmin tamaşaçı. Mən onun fikri ilə bugün o mahnını ifa elədim, amma bir şey də deyim, ifaçı özü də ifaçı olmalıdır, amma ifaçını tərif edən ansambl da olmalıdır, musiqiçi də olmalıdır. Mən həqiqətən də bu dostlarıma, qardaşlarıma, yəni biz musiqidən əlavə çox yaxın dostluq, qardaşıq. Təşəkkür edirəm, minnətdaram. Bu yaxında inşallah qismət olsa görək, bunlarla mənim bir Krasnoyarsk səfərim olmalıdır. Elə bu geyimdə, kecimdə inşallah, bu qaydada Allah qoysa inşallah. Bəli, onlar dünyanı gəzirlər, dünyanı fəth edirlər bu ansambl deyərdim. Sizin kimi ifaçılarla. Və mənim əzizlərim, Nemət Mirzəyevdən Şahnaz təsnifi. Dinlədik, daha doğrusu dinlədiniz və nəzərinizə çatdırım ki, onun ilk ifaçısı Niyaməddin Musayevdir. Buradan da onu salamlayırıq. Və mən qayıdıram yenidən mövzumuza. Bizim mövzumuz sevgidəndir, biz sevgidən danışırıq. Az öncə ifaçımız mahnısını ifa edəndə, Kamran, yaman xəyallara dalmışdın yenə də. Elə indi də xəyallara dalırsan. Elə gözəl hissdir ki, necə deyim, onu... Getdin ta İsmailiya, yenidən qayıtdın. Yox, sevgi gözəlisidir. Sadəcə dəyərin bilənlər üçün, yalnız bunu deyə bilərəm, başqa heç nə. Bax, əsl sevgi də pulun, şöhrətin yanında acizdir. Bu fikirlə razısan, yoxsa yox? Bəli, bəli. Əsl sevgi ürəkdən olmalıdır, təbii, tam səmimi. Amma hərçənd ki, indiki sevgilər, hal-hazırki sevgilər ən çox deyərdik ki, maddiyyat üzərində qurulur. Bir çoxlarının sevgisi, hamıya şamil etməyək bunu, amma bir çoxlarının sevgisi maddiyyat üzərində qurulur. İndiki sevgilərin çoxsa kitayski sevgilərdir. Bir də çıxartları kitayski telefonlar var, indi sevgilər də kitayski sevgilərdir. Arzuda sevgindir, yoxdur. Yox, elə o kitayski variantını deyir də Sona xanım. Bilirsiniz, siz bir qəşək sual verdiniz Kamran qardaşıma. Ki, sevgi var şan şöhrət pulun qabağında, bəli, bəzən aciz olur. Bəli, bəli. Amma mən o fikirlə, ümumi sizlə yox, o xəyalla, o duyğu ilə heç vaxt yaşamamışam, bilmirəm. Amma o fikirlə yaşamaq da düzgün deyir. Rastıma da gəlir, şan şöhrət üzərində qurulanlar. Amma siz artıq o sevginizi tapmışsınız. Bəlkə siz də vaxtında sevginizi tapmasaydınız, bəlkə siz də düşünəcəkdiniz. Yox, mən o sevginin ki arxasına düşmüşdüm, o üç il onsuz da məni elə o biri demiş, yəni həyətlərinə qoymurdu belə çıxanda. Mən əsl sevgini öz ailə qurduğum, yəni xanımıma həsr eləmişəm. İki il, üç il o elə, yəni çox-çox üzr istəyir, amma mənimlə böyülərdən, day bu mövzu, bu... Mövzumuz sevgidir. Hə, sevgi üzərində qurulub deyirəm. Məsələn, mən bir üç il
Elə yox, yox eşitdim də 3 il. 3 ildən alıb ki bizim ailə qurmağımız bir 6 il çəkdi, 7 il. Yoxun da öz ləzzəti var. Yox, yox, yoxla yaşamaq olar. Niyə ki? Amma sizə o yox, yox, yox deməsəydi və indi hal-hazırda siz onu əldə etməyəcəydiniz. Amma əldə etmisiniz, hal-hazırda da məncə qədrini də bilirsiniz hətta. Hə də biraz məsuliyyət hiss eləyirsən ki, bunu əziyyət çəkmişəm axı. Yəni. Hamıya sevgi ilə ailə həyat qurmaq arzulayıram. Və elə bir-birində hər bir insan istəyərəm ki, sevib ailə həyatı qursunlar. Amma çox təəssüf ki, indiki gənclərimiz nəyi düşünür? Ev olsun, maşın olsun, pul olsun, yaxşı iş olsun. Ondan sonra, daha sonra sevgiyə keçirlər. Şan şöhrət üçün üstünə ailə quranlar. Mən o fikrinə çox, mən o fikri normal baxmıram. Çünki niyə? Normaldır. Yəni, var devlət olmalıdır. Amma öz miqdarında. Çünki bir siz necə, var devlət üstünə qurulan sevgi yalan bir sevgidir. O sevgi ola bilməz. Sanki necə deyim, bu hal-hazırda işlətdiyimiz bu mikrofon mənim deyil, sizindir. Mən hal-hazırda bunun fikri ilə gəlmişəm bura, amma sonda bu mənim olmayacaq yenə də. Mən bu insanı sevmirəmsə, sevdiyim insanı sevirəm. Sadəcə olaraq nəyinsə xatirinə mən bu insanı ailə qurmuşamsa, heç bir zaman o normal getməyəcək. Mən yəni, fikirlə razılaşmıram. Və xanım olduğunuz üçün sizə belə bir sual vermək istəyirəm. Deyir, naz et mənə. Naz et mənə, ey sevgili canan, bu sətirlər Əliyağa Vahidindir. Amma artıq naz da deyərdim ki, aşiqi usandırır. Nazlı xanımlar hər zaman şirin olur, gözəl olur, çəkici olur. Bir sözlə... Və üç il nazını çəkib deyərdim Nemət müəllim xanımının, hal-hazırki xanımının. Yəni, nazını çəkib, çox şükürlər olsun, bugün o nazın bəhrəsini görür. Amma Kamran Ramazan oğlu... Müğənnidir, gözəl göyçək oğlandır. Səhnə videyi, fasonu, yaraşığı. Amma onunla bunu... heç nə əldə etmək olmur axı. Axı onun bir tərəfi yaralıdır, o əsl sevgisini hələ tapmayıb. Yox, mən də onu deyirəm ki, şükür Allah, yəni hər şey var, bir sevgidir, onu da tapsın inşallah. Yəni mən istəyərəm ki, tapsın. Bəlkə də ovucularının içərisindədir, sadəcə dəyərini, qədrini bilmədi vaxtında. Ona görə vaxtında sevmək lazımdır, mən deyəndir. Gəlin təsdiq eləyək ki, 19-20-dən o nə sevin ki, 20-22-dən o nə sevin ki, əldə eləyə biləsin, sözünüzün qüvvəsi olsun. Amma deyirlər, 30 yaşında evlənsən daha yaxşı olar. 31-də evlənmişəm. 19 yaşında sevməyə başlamışsınız, 31 yaşında evlənmişsiniz. Axı, onda 3 il olmadı, siz az öncə vurguladınız ki, 3 il sevginizin arxasıca geçmişsiniz. Bir dəqiqə, mən o hə cavabı varaq qarşılıqlı sevgini almaq üçün 3 il, hələ mən özüm 2 il yarım nişanlı qalmışam. 2 il yarım mən nişanlı qalmışam. Nələr çəkmisiniz? Şimdi sənətlə bağlı da, o mənim başa düşüb, mən də onu. Ki, sənətlə bağlı mən oxumalıydım. Yəni, həm məktəb oxuyurdum, həm bu öz sənətimlə məşğul idim. Efirlər, televiziyalar, mahnılar. Yox, sizi qəbul elədi belə. 3 ildən sonra hə, qəbul elədi. Şükürlər olsun. Və bu anda yenidən musiqi söz vermək istəyirəm. Kamran Ramazanoğlu'dan gələcək musiqi, çünki o danışmaqda çox tərəddüd çəkir. Gəlsin, ifası ilə öz sevgisini bəyan eləsin deyirəm. Nə deyirsiniz? Azərbaycan mənim elim, Azərbaycan mənim dilim. Davransan da ya dilim dilim. Davransan da dilim dilim, ana dilim ölen değil, özge dile çönen değil. Thank you.
Ramazanoğlu, çox möhtəşəm bir ifa idi. Səsinizə sağlıq. Sevimli ansambl, sizə dərin minnətdarlığımızı bildiririk. Çox gözəl müşahidə etdiniz bizim Kamran Ramazanoğlunu. Çox sağ olun. Ansambla təşəkkür edirəm, minnətdaram. Və bu gözəl musiqimiz Məmməd Bağırzadənin ifasıdır. Ulu sənətkarımız, Allah rəhmət eləsin, böyük sənətkarımız olub. Onun repertuarındandır bu gözəl musiqimiz. Və Kamran Ramazanoğlu, sənə belə bir sual vermək istəyirəm. Səncə Leylinin şirin çayı anında içilsəydi, Məcnun əfsanəsi hələ davam edəcəkdi. Leylinin şirin çayı vaxtında içilməsi üçün gərək anası razı olaydı. Anası razı olmadı, deyənə içilmədi. Çox maraqlı bir cavab aldım. Kamran Ramazanoğlu'dan mən məsələrim. Və bu anda mən istəyirəm ki, sevimli ansamblə yaxınlaşım. Çünki siz hər həftə nəinki bizim efirə dəvət olunan qonaqlarımızın, həmçinin sevimli ansamblın da solo ifasını çox böyük səbirsizliklə gözləyirsiniz. Elə isə Rəhman Cəbrayilə yaxınlaşım, görüm onlar bugün bizə hansı mahnını, ifanı ərmağan edəcəklər. Çox sağ ol Sona xanım. Bütün tamaşaçılarımızı salamlayıram. Biz də Sona xanım bir Türk musiqisi, belə deyək də, papri bir rifa eləyəcək inşallah.
mehriban etdi sevilən şonun dəyərli tamaşaçılarına. Əminəm ki, ekran qarşısında əyləşən hər bir kəs ekrana bir az da yaxın əyləşdi və rəqs etdi. Elə bizim kimi, mənim kimi, digər qonaqlarımız kimi. Hər birinizə dərin-dərin minnətdarıq, var olasınız. Rəhman Cəbrayılı başda olmaqla sevimli ansamblin bədii rəhbəri, həmçinin sevilən şonun layihə rəhbəri, Rəhman Cəbrayılı başda olmaqla digər musiqi işlərə Əjdaha Ramin, Cavad, Aydın, Məhəmməd, hər birinizə dərin təşəkkürümüzü bildirik. Mənim əzizlərim, əgər siz sevimli ansambl ilə əlaqə saxlamaq istəyirsinizsə, aşağıdakı gördüyünüz nömrəyə zəng edə bilərsiniz sizin zənglərinizə. Sevilən şounun layihə rəhbəri, sevimli ansamblin bədii rəhbəri olan Rəhman Cəbrayılı cavab verəcək. Bugünkü vizajıma görə, saç düzümümə görə mənim əzizlərim, stilist, vizajist və studiyamızdan Afa xanıma dərin təşəkkürümü bildirirəm. Çox sağ olsun ki, bugün mən tam fərqli bəzədi. Və Afa, sənə istərdim ki, artıq payız ayındayıq. Necə makiyajlar etməlidir xanımlar, necə vizajlar etməlidir? Onlar haqqında biraz məlumat verərdin. Sonun xanım, bir siz necə hal-hazırda bizim yəni ilimizin dəbi budur ki, ilin dəbi budur ki, ən sadə tonlardan istifadə etmək makiyaj üzrə, vizaj üzrə, nut tonlarda istifadə etmək, yəni ki, bildiyimiz kimi koriçnevi tonlardan, yəni çox tünd tonlardan istifadə etmək bir çox hər bir şeydən olmalıdır insanın cizgilərində. Sadəcə elə bir şey yaratmalıyıq ki, çox abartılı olmasın. Sizcə Leylinin şirin çayı az öncə Kamran Ramazanoğluya da verdim. Vaxtında içilsəydi, Məcnun sevgisi hələ də davam edəcəkdi? Yox, hara davam eləyirdi. Şirin çay içildi, qutardı, evdədir. Belə çıxır ki, şirin çay içildi, razılıqdır. O da indi içilməyib də. Kamran qardaşım düz qeyd elədi. Bəli, indi razılıq verməyən ana ata və yaxud və ilə axır. Ancaq içilmədi. Amma içilsəydi, əlbəttə ki, yox.
sevimli ansamblımız ilə əlaqə saxlamaq istəyirsinizsə, aşağıdakı gördüyünüz nömrəyə zəng edə bilərsiniz. Sizin zənglərinizə sevilən şonun layihə rəhbəri və həmçinin sevimli ansamblın bədii rəhbəri olan Rəhman Cəbraylı cavab verəcək. Və biz artıq verilişimizin sonlarına yaxınlaşırıq mənim əzizlərim. Mən əlimdə gördüyünüz bu libasa görə həmçəki kimi bir ünvana gedirəm, hər zaman olduğu kimi. Bu gün də geyimim Lady Charm-dandır. Dəbi Charm-ı sevən xanımlar, üst tutursunuz. Sumqayıt şəhəri Sülh küçəsində yerləşən Lady Charm qadın geyimləri mağazasına və bir-birindən gözəl, dəbli geyimlər oradan əldə edə bilərsiniz. Bizim sponsorumuz Ağcabədi rayonunda yerləşən Embavud Madeira Mebel mağazasıdır. Və nəzərinizə çatdırım ki, yalnız və yalnız Ağcabədi filialında yerləşən Embavud və Madeira mağazalarında düz dekabr ayının 25-nə qədər 600 AZN-ə qədər siz mebel alış-veriş etsəz, sizə texniki avadanlıqlar hədiyyə olunacaq. Bura daxildir ütü, toz soran, paltar yuyan maşın, fen və s. məişət avadanlıqlarını əldə edə biləcəksiniz. Komfort və zərifliyi bir araya gətirən Embavud və Madeira mağazalarında şok endirimlər. İstədiyiniz qonaq, yataq, mətbəx və yumşaq mebelləri siz faizsiz kreditlə əldə edəcəksiniz. Aldığınız hər mebel isə 2 il zəmanət verilir. Siz də bu güzəşlərdən yararlanmaq istəyirsinizsə, yolunuzu Ağcabədi rayonu Heydər Əliyev prospektində yerləşən Embavud Madeira mağazalarından salın. Arzuladığınız mebellərə sahib olun. Bugünlük də bizdən bu qədər. Biz bugün sevgidən danışdıq, sevgini müzakirə etdik. Hər kəsə əsil sevgi, əsil məhəbbət, öz sevgisini tapmağı arzulayıram və ən əsas da bir-birinə can deyib can eşitməyi arzulayıram. Sonda isə Kamran Ramazanoğludan bir ifa gələcək, amma ilk öncə o ifası haqqında siz dəyərli tamaşaçılara məlumat versin. Yeni mahnıdır, sözləri Şəhlə Ramazan qızına aiddir, bacımın sözləridir, gənc şairədə kitablarda çıxıb, gəl evlənək bu baharda. Mahnı İnşallah siz də bu baharda evlənərsiniz, öz yarınızı taparsınız. Çox sağ olun, çox sağ olun. Bu mahnı sizə ümid edirəm ki, düşərli olacaq. Çox sağ olun, təşəkkür edin. Kimdə vardır gözəli, səndə yalan cazibələr. Kimdə vardır gözəli, səndə yalan cazibələr. Sənə dünya deməyə, aşıq olan qəməylər. Sən gözəlim dünyanı Bəs öldürməyəcək Sən gözəlim dünyanı Hər üzü, hər üzü göyçə yollar Bu qədər çəmxəm eylər Çəmxəm eylər, çəmxəm eylər Thank you.
Her üzünü geçe yola bu kadar çalxam Aşkımız düştü dostana